əməliyyatdan sonra la pis olmuşam. 3 dəfə əməliyyat edib. Yaman günə qoyub. Boynum quruyur. Boynum quruyur. Beynim sıxılır. Zəifləmişəm. Ürək bulanma, yəni hər şey qaçıb bir-birinə. Zəiflik, yəni başgicəllənmə ağrılarım var. Gecə yata bilmirəm. Boynum nəzələsi daşdaşıb. Yəni çox pis vəziyyətdir. Get-gedə boynum quruyur. Vəziyyət məni bu günə qoyub. Sol qolum əməliyyatdan sonra da işləmir. Arıqlayıb. Bu zəifliyib, işləmir bu. Rafael Novruzov Respublika Neyrocərrahiyyə Xəstəxanasında 3 dəfə əməliyyat olunub. Ancaq sağalmaq bir yana dursun, səhhəti daha da pisləşib. Rafael indi danışmaqda belə çətinlik çəkir. O ölkə rəhbərliyinə və aidiyyəti qurumlara dəfələrlə müraciət etsə də, şikayətinə baxılmadığını deyir. Sağ olun, ölçü. Mən Novruzov Rafael Muxtaroğlu. 2019-cu ilin avqust sentyabr ayında mən Respublika Neyrocərrahiyyə Xəstəxanasında əməliyyat olmuşam. Həkim mən 3 dəfə boynumdan əməliyyat edib. 3 dəfə məni boynumdan əməliyyat edib. İşte var burada. Boynumun arxasında da əməliyyat edib. Məni pis günə qoyub. Fəqərələrimi 12 dəfə deşib, 3 dənə fəqərəni zəhir edib. İmplant qoyub, implant fəqərənin içində deyib, aşağını əzibdir. Bütün sinirlərim sıxılıbdır, boyun arxasını bəlçitmə görüb. Bütün sinirlərim sıxılıb, qurban olun. Bundan sonra mənim əməliyyatım burada götürmürlər, çox ağırlaşdırıb əməliyyatımı. Çox ağırlaşdırıb, burada götürmürlər əməliyyatı üzərini. Əməliyyatım xaricdə mümkündür. Oraya disklərimi göndərmişəm, cavab gəlib çəhəm mümkündür, ağa əməliyyat. Ancaq imkanım yoxdur, heç bir köpük gəlir yerim yoxdur mənim. Xəstə anam mənə baxır, kirayədə qalıram. Onkoloji xəstə ikinci qrup anam şəhid bacısıdır özdə, mənə baxır, mənə çıxılıb, qurban olun. Hara müraciət eləmişəm, bütün... Cənab prezidentə yazmışam, Mehriban xanım Əliyevə yazmışam, prezident aparatlarına yazmışam, yəni Səhiyyə nazirinə şikayət eləmişəm, dəfələrlə şikayət eləmişəm, məktublar yazmışam, hamısı gedir, boş-boşuna gedir, həkim də atır ayına, deyir, get, hara şikayət eləsən elə, hara da baxmır, yazır ki, əməliyyatlıq deyir, məni yaman günə qoyub, pis günə qoyub, Respublika Neyrocərrahiyyə Xəstəxanasında Rasim Quliyev, Quliyev Rasim Zakiroğlu. Məni yaman günə qoyub, hal-hazırda ekspertizaya vermişəm, ekspertizaya gedir, yalan məlumatlar verir, ekspertizaya bilməm, rüşvət verir, görməmişəm, amma bilməm, vəzifəsindən istifadə edir, bu hal-hazırda gedən müharibədən istifadə edir. Boynum quru-quru, beynim sıxılır, nəfəs almaq çətindir məndə, istifadə edir. Nə qədər məktublə gəlmişəm, elə də qalıb orada, köməklər olmayıb. Ancaq getmişəm, təzəlikçi ekspertizaya şikayət eləmişəm prokurorluqda. Prokurorluqa da gedir ekspertizaya, həkim göndərir, ekspertizaya göndərir həkimin yanına. O gedir əlaqədar olur bir yerdə. Həkim əlaqəsində bir yerdə olur, Rasim həkim bir yerdə də, yəni ekspert həkimi göndərdiyi həkimlə. Bilmirəm, ya rüşvət verir, mən hesab edirəm ki, rüşvət verir və yaxud müharibə vəziyyətindən istifadə edir və pandemiya vəzifəsindən istifadə edir, vəzifə həkimliyindən istifadə edir, vəzifələrindən istifadə edir, mənim barəmdə yalanlar yazır, yalanlar yazır ki, hər şey yaxşıdır. Xahiş edirəm, əlaqədar qurumlar buna diqqət eləsin, araşdırsınlar, xahiş edirəm. Çox sağ olun, torpaqlarımızı qaytarıb Cənab Prezident İlham Əliyev. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralarımıza, yaralanlara Allah təala tezliklə şəfa versin. Amma mən əziyyət çəkirəm, mənə də bir köməklik eləsinlər. Mən hara gedim şikayət edim, mən nə edeyim, hara gedim, kimə deyim dərdimi?
imkanlı şəxslərdən xahiş edirəm, mənə kömək eləsinlər ki, mən bəlkə kömək eləmə, əməliyyat olan vəsait yetişsinlər, versinlər, mənə xahiş edirəm. Mən gedim, əməliyyat olum, sağalım. Allah'a qurban olum, əsas ağıl, ağıl, yaxşılıq qalacaq bu dünyada. Xahiş edirəm, mənə bir köməkli eləyin. Mən sağalmaq istəyirəm, mənlə xahiş edirəm, maraqlanın. Maraqlanın, görün, mən düz deyirəm, yoxsa yoxsa, bu həqiqətdir. Xahiş edirəm, yalvarıram ki, mənlə maraqlanasınız.